məbədi. Şəki rayonunun Kişkəndi ərazisində yerləşən Alban məbədidir. Rəvayətə görə İsa Peyğəmbərin din qardaşı Müqəddəs Yakov xristianlığı təbliğ etmək üçün Yeliseyi Albaniyaya göndərir. Çola vilayətində misyonerlik etdikdən sonra ölkənin Uti vilayətinin Kiş kəndinə gələn müqəddəs Yelisey orada kilsə tikdirir. Yalnız Qafqaz Albaniyası ərazisində deyil, ümumiyyətlə Zaqafqaziyada tikilmiş İlk xristiyan kilisəsi olan məşhur Kiş məbədi hazırda Şəki rayonunun Kiş kəndində yerləşir. Vaxtilə məbədin üzərində onun müqəddəs Apostol Yelisey kilisəsi olduğunu və 1244-cü ildə Alban kilisəsinin arxeoloqu Serafim tərəfindən yenidən qurulduğunu bildirən kitabı oxunmuşdu. 19-cu əsrin 30-cu illərində Alban kilisəsi sinodun qərarı ilə rəsmən ləğv edildikdən sonra bir çox digər Alban məbədləri kimi bu məbədin də kitabəsi təmiz pozulmuşdu. Bu məbəd əsrlər boyu Qafqaz Albaniyası kilsəsinin dini marif mərkəzi olmuşdu. Maraqlıdır ki, məbədin yerləşdiyi kənd din, etiqad, pərəstiş mənasında 2000 ildən artıqdır ki, Kiş adlanır.